Azərbaycanda misal üçün Apple telefonu istehsalı prinsipcə mümkün deyil, heç vaxt olmayacaqdır. Çünki zəncir yoxdur. O zənciri qurmaq üçün 10 illiklər lazımdır. 10 illiklər sonra onlar çox qabağa gedəcəklər. Bizdə, amma Çində misal üçün bizim kimi gözəl pomidorlar yoxdur. Yəni ki, bizdə qədər neft yoxdur, bizim qaz yoxdur. Portağal ola bilsin ki, bitmir, amma İspaniyada bitir. Allah Taala kainat nədirsə bu dünyanı belə yaradıb ki, hər bir ölkənin öz üstünlüyü var. Və biz əgər hər bir şey özümüz etmək istəsə, gedib İranın gününə dönəcəkdir. Naftarkiya deyirik. Nə vaxt gör ki, hamısını özünün daxilində istehsal etmək istəyir və dünyada heç bir belə uğurlu ölkə tapa bilməzsiniz. Azad ticarət hamı üçün sərf edir. Lakin azad ticarət hansısa bir ölkədə, hansısa bir qrupa çox pis təsir edir və biz bunu Amerikada gördük. ABŞ prinsipcə sənayeləşmədən kənarlaşdırdı. Yəni bu ağır əl zəhməti hesabına başa gələn hər bir şey ötürdü Çinə, Hindistana, Asiyaya. Özündə saxladı. Çox belə modern IT, kompüter mühəndisliyi, maliyyə sistemi, xidmət sektorunu saxladı. Amerikanlardan necə soruşsanız, onlar bir tərəfdən deyirlər, biz təzədən sənayeləşməliyik, biz fabriklər, zavodlar açmalıyıq, hamısını bura gətirməliyik. Amma bir maraqlı bir sorğu var idi. Sorğu 2 dənə sualdan ibarət idi. Bir sual o idi ki, siz istəyirsiniz ABŞ yenidən sənayeleşsin, bizdə ağır metallurgiya, maşın qayırma inkişaf etsin. Hamı deyir, bəli istəyirəm. 70% dedi ki, bəli istəyir. Lakin onlara sonra sual verilir. Siz gedib orada işləyərsiniz özünüz. Cəmi 20% dedi ki, biz orada işləyərik. Yəni ki, Amerikanlar özləri ağır sənayedə işləmək istəmir və bütün bu yalnız onu gətirib çıxaracaq ki, onlar daha bahalı, daha az keyfiyyətli ABŞ məhsulunu sonda alacaqlar.